gözleşmişler, zövbəşiləşmişik burada. Firuddin Sadıqovu Gəncədə yaxşı tanıyırlar. O şəhərdə itvuran kimi məşhurdur. Daha dəqiq desək, Gəncədə olan sahibsiz itlərin məhv edilməsi ilə məşğuldur. Dediyinə görə, 20 ilə yaxındır ki, bu işi özünə peşə seçib. Hər gün səhər tezdən silahı götürüb, yiyəsiz itləri axtarmaqla məşğuldur. Elə ki, iti tapdı, silahı çəkərək onları məhv edir. Özü də heç gözünü qırpmadan. Əsas gecə saat 3-də, 4-də bu iradələrdə çıxıram. Cəmaatın az olan vaxtı. İti vururam, götürülür. Saat 9-da sanipistansiyada axtlaşdırılır, neçə dənə it vurulur. O itləri axtı bağlayandan sonra gətirib burada quyu var. İspisalına ayrılmış quyular. Ora töküb üstü basdırılır. Sahibsiz itləri küçələrdən yığışdırmağın ən doğru üsulunu onları öldürməkdə görən Gəncə Şəhər Təmizlik İdarəsinin baş mühəndisi deyir ki, şəhərdə hər gün sahibsiz itlər tüfənglə vurulsa da sayları azalmaq bilmir. Ətraf rayonlarda bu işlər aparılmadığından həmin yaşayış massivlərindən də şəhərə yiyəsiz itlərin axını olur. Keçən ilin yekununda 1017 dənə it vuruldu. Yəni, baxır, hər gün it vurulur, 12 dənə, 13 dənə, 10 dənə. Keçən ayın yekun üçündə 373 dənə it vuruldu. Olur ki, aylar 400-420, bax, belə it vurulur. Bizdən fərqli olaraq, bir sıra Avropa ölkələrində heyvanlarla daha humanist davranırlar və onların hüquqlarını qoruyan bir sıra qanunlar da qəbul edilib. Məsələn, Avstriyada itlərin quyruğunu və ya da qulağını kəsənlər 15 bin dollara qədər cərimə oluna bilər. İtaliyada öz itini, pişiyini küçəyə atan şəxsləri ya 10 min avro cərimə, ya da 1 il həbs cəzası gözləyir. Azərbaycan da heyvanların qorunması üzrə konvensiyaya qoşulub. Buna baxmayaraq, baş bir şey düşünür, əl onun əksinə bir iş görürlər. Bu dövlət qanununu, öz dövlətin öz qolunun pozması deməkdir. Azərbaycan Respublikası 2007-ci il mayın 21-də, bilmən bilirsiniz, yox, yox, Avropanın ev heyvanlarının mühafizəsi konvensiyasına qoşulmuşdur. Müsahib qeyd edir ki, xüsusən itlərə qarşı aqressiv münasibətin formalaşmasında medianın rolu çox böyükdür. Bu heyvanların quduzluq xəstəliyi yaydığı barədə xəbərlər itləri insanların düşməninə çevirir. Halbuki mütəxəssislər də bildirir ki, bu xəstəliyi əsas yayanlar heç də itlər deyil. İtlər quduzluq xəstəliyinə tutularkən gözləri bərəlmiş formada ağzında seli ifraz edir, qız olmalarla müşahidə olunur. Bu zaman heyvanlar, həmin itlər qaranlığa çəkilməyi daha da üstün bilirlər və demək olar ki, quduzluq xəstəliyinin əsas daşıyıcısı və törədicisi gəmiricilərdir. Gəmiricilər xəstə heyvanları dişləyərək həmin xəstəliyi, quduzluğu, yəni insanlara da keçirir. Ramin itlərdə quduzluq xəstəliyinin olmamasından tam əmindir. O artıq 10 ildən çoxdur ki, itlərlə çalışır, onları əhliləşdirməklə məşğuldur. Ramin deyir ki, bu heyvanları çox sevdiyi üçün onları daha tez əhliləşdirməyi bacarır. Yəni, bir neçə aya itlər artıq müəyyən hərəkətləri başa düşürlər. Bəzi insanlar itləri görəndə küçədə və yaxud orada-burada döyürlər, nə indi qovalayırlar. Biz küçədə görürük, itdir, məsələn, indi acdır, ya indi evsizdir, kimsə də saxlamır. Gətirik, saxlayırıq, yeməyini veririk, təlim-tərbiyə keçirik. Steve Elliot onu indi veririk, yaxşı əllərə veririk ki, saxlansınlar. Heyvansevərlər hazırda sahibsiz it və pişiklərin küçələrdən yığışdırılması üçün ən sivil yol kimi xüsusi sığınacaqların yaradılmasını tövsiyə edirlər. Sığınacaqlarda həmçinin kimsəsiz heyvanların çoxalmasının qarşısını müəyyən yol ilə almaq mümkündür. Elə it sevən Ramin də bu fikrin tərəfdarıdır və üzünü tutub sahibsiz heyvanları öldürənlərə bunları deyir. Onu vuran adam elə bir fərz eləsin ki, özünü bir yaxınını elə onun yanında vursalar, nə istər keçirir?